Mən bura əsas bura gəlişimin əsas baş nöqtə səbəbim var. Telefon çəkdim, problemim var. Onu həll edirəm. Onu həll edirəm. Bilirəm bunları, amma o telefonla bağlı bizə indi ATS verəcəklər. Çünki tutumumuz çatmır. Başqasının əlində də telefon almaq olmaz. İndi bizə indi nazirdən demişik. Məlumən də gəlsin görək. Get toldakilərə örnək olacaqsan sən. Bəhçə qız, qurbanda da mövdəndir. Bəhçə qızdır, qurbancıqlar. Muncuq bəlməsi budur. Şəhidən gəlir. Çox mühəndir. İşlərinizdə gəlir. Necəsiz, necə gedir? Xoşuma gəlir. İşlər edir məlumə. Çox təşəkkür edir. Yəni, əl öyrənsin, o vərdiş alsın. Çox təşəkkür edir. İliyə vərdiş alsın. Ondan ötürü ilkin olaraq belə. Babamın sələ öyrənir. Bax, təzə gəlir. İlkimiz deyil, mən. Sələcək nəsən? Əliyədir, bütün qadınları yığarsan, git kiş öyrədirəm sizə, yığılın gəl. Arada icazə var qadınlar. Və içini yığacaq. İndi gedir şəkillərin cihizlərini düzəldərsin. Yaxşı. Bax, belə bir şeylər düzəldəcək. Nə olsun, bağlıcını. Tıt görək bağlıcını da. İlkin belə öyrəndirlər, ilkin şeylər sonra bu işə. İlkə alə öyrəndir. Sahi dedim, sahi dedim. Geldim ben bunca zaman sen Leyla'nın gidip konuştum.
Bana da konuştuk dedi. Yarım yarım söylüyor ve Ali şu anda annesi nasıl diksiyonu derdini anlatıyor. Sadece onlara inanacaksınız, onları seveceksiniz ve onların her şeyi başarabileceğine inanacaksınız. O içindeki Ali daha ben söylemeden top atmaz. Efendim cevabını duyamadım. Tamam. Top kredi. O içlerindeki potansiyeli ben böyle fırça da atıyorum. Bizim daha önce eğitimimiz bir de usta borçacılar var. Bravo. Şimdi gelin. Benim gibi. Ali'cim gelin. Freni alt frenizden. Alt freni. Bir alt freni. O yüzündeki gülücük her şeye bedel biliyorsun ya. Bizim ödülümüz o. Hadi nasıl yapıyorsun? Göster kendine aynı. Nasıl yapıyorsun? Çok değişik bir stili var. O geceden de geliyor. Bunun bir... Bizim böyle çok aramızda şakalar var mı? Gerekirse vurmak, gerekirse rakibi vurmak, gerekirse kendi topuna vurarak içeriye sokmak, yani cekiye yaklaştırmak. Bir zeka olur, paralimpik oyun olmasının nedeni uzak. Mesela ampute çok... Bakın bir tane kırmızı top, kaç tane top? Bu da var. O da bu önüne geliyor. Göster nasıl atıyorsun? Bir. Bunları nereye yapıyorsun? Nereye kadar? Bununla yakın atmak. Çünkü başka gitmiyor. Gitmez işte. Keşke gitse. Ama gitmiyorsa havlayın. Onların fiziksel engelleri, engel olmadığını onlar biliyor. Onlar biliyor. Ve bu şekilde oluyor. Bu şekilde. Şimdi yani, o kadar zevk alıyorsan bir şey söyleyeyim. Çok yoğunsunuz. Kafanızı dinlendiriyorsunuz. Size tavsiye ederim hocam. Biraz bu kadar güzel bir şey bunu eğer denemezseniz çok sıkıntı zaman söyleyeyim. Bu özel bir tasarım. Bizim kendi tasarımız da bazen özel bir grup. Bu biraz hızlandırılmış bir kokus. Şimdi ben size hatta şöyle bir etkili var. Daha uzun, daha kısa. Bu rampanın sağ soluna bakıyorum. Ben size bunu bir çekeceğim, ayarlayacağım. Tamam mı? Siz bana atacağınız yer nişan olmasını biliyorsunuz. Bakın. Sağ sola Ali'ye avantajı olmayacak bir yere topu atmayacak. Bu al. Nereye atmayı istiyorsanız bu hizaya bakıyorsunuz. O hizaya geldiği zaman bana diyorsunuz ki tamam. Sadece tamam. Sağ sola siz söyleyin. Bunu göre. İsterseniz kısa oyun oynamak için dersiniz ki bana bu teki çıkartabilirsin diye. Bunu çıkartabiliriz. Yani bu, bunlar mesafeye göre uzun şey. Daha yakın atabiliriz. Siz sandalyenizi burada açıyor sandalye. Gerçi bak burada biraz sıkıntı şey var. Tabi bu topu atarken frenleri lütfen bu freni sıkın. Bunlar. O kadar yapabiliyorlar. Asistan buradaki asistan. Benim gibi asla konuşamaz. Siz ne derseniz ben yapmak zorundayım. Böyle konuşacağım. Her konuştuğumda iki penaltı. İki top atışı. Siz sadece konuşamıyorsanız da biz böyle veririz. Hızlı gider ne kadar aşağıda olursa siz söyleyin bana. Söyleyin yukarı aşağı edin. Onu benim mi bulacağım? Yani elinde duruyorsunuz. Tamam. Yukarı aşağı. Bir çay içiyorsun, bir kaldırıyorsun bardaktan bir fırça. Onu kaldıracağım da. Onun siz ayarladınız. Nasıl kaldırmam onun sureti? Dümdüz, işte dümdüz, hiçbir şey etmiyoruz. Yani direkt kaldıracağım da. Aynen, aynen. Bravo. Şimdi bir şey diyeyim.
kafayı yukarı aşağıya bakıyorsunuz. Bunu yapmazsanız ben atıyorum. Şimdi siz bana oraya göre sağa sola ucuna bakarak hizayı söyleyin. Buraya yakın olması mı? Yes. Evet. Ve güzel idmanla bu içeriyle meşgul olan çok değerli bizim babalarımıza kadar. Ben burada emeği geçen herkese teşekkür ederim. Zemmeti geçen herkese teşekkür ederim. Ve bizim kardeş Türkiye'den olan çok değerli hocamıza, çok değerli kardeşimize ki gerçekten de bu bir könül işiydi. Ben biraz önce gördüm ki bu bir sevgi işiydi, bu bir könül işiydi. Ve sevgiyle, könülle neler ilemek mümkündü aslında. Genç babalarımız evlerinde kapanık kalmasınlar, onların nelere kadir olduğunu bilmelerini, onların nelere kadir olduğunu güzel çıkarılması istikametini istiyorlar. Güzel işler görsünler. Bir de arabaçı tipini de yaradıklar ki təbliğ eləsinler, mariflendirme aparsınlar daha çok. Mən İmam Bey'i de təbrik edirəm. Onlara uğurlar arzuluyorum ki ne güzel Rəhlə xanımla birlikte onun dəstəyiyle, dövlətimizin dəstəyiyle bu güzel sahədə işlerini görür ki daha da çok gençlerimize yardım edilsin, kömək edilsin. Ve bizi gibi insanların da borcudur ki həmişə bu işlerde dəstək olaq. Mən Rəhlə xanıma ve burada bütün bu kollektive teşekkür eləmək istəyirəm ki belə yerler sadece mühendisinde olmamalıdır. Burada bir yuva, bir ev olmalıdır ki insanlar burada öz evinin yuvasının istisini hissedemelidirler, o sevgini hissedemelidirler. Ve burada Rəhlə xanım, kollektiv, müəllimleriniz size bunu hissedettirdikleri için ben kısa zamanda gördüm ki necə münasibət var aslında birbirinizin arasında. Ben bundan çok şad oldum Rəhlə xanım. Sizi təbrik edirəm. Oğullarınız bol olsun. Daha çok babalarınıza dəstək olmaq hamımızın borcumuzdur ki istəyir olma, istəyir rəssam. Ne kadar güzel istedad var. Hamımız sağlamlığımızı itirə də bilərik. Biz də bir de sizin sıralarınızda əlil arabasında bulabilirik və s. Əlil arabasında olmaq həyatı itirmək demək deyil. Hər şey bitti demək deyil. Her şey bitti, insan deyəndə başlayır. Bəzən sağlam insanlar var ki, siz görürsünüz ki, gəzir ama onun cəmiyyətə heç bir fayda yoxdur, özünə də bir fayda yoxdur, ailəsinə də bir fayda yoxdur və həyatı dolu-dolu da yaşaya bilmir. Ama sizin içinizdə mən gördüm nə qədər gözəl istedadlar var, böyük istedadlar var, gözəl işlər görürsünüz. Ən önəmlisi nədir? Ən önəmlisi mən bunu edə bilərəm deməkdir. Mən çox şey edə bilərəm. Mənim gücüm çox şeyə çatır. Bu ilk addımdır. Həvəsdən düşməmək, yorulmamaq. Mən daha gözəl edəcəm. Daha gözəlimi, daha gözəlimi. Və bayaq Rəhlə xanım dedi, mən çox şad oldum ki, bu kursları qutaran gənclər var. Özü artıq kurslar açıb bölgələrdə. İşlər öyrədirlər və s. Niyə görə siz onların biri olmayasınız? Nəyə görə siz sabah hər peşə gözəldir, onun ustası olasın. Gözəl tikiş ustası heç də millət vəkilindən
zayıf bir peşe değil. Prokurordan, polis reisinden, hansısa nazirden zayıf peşe değil. Peşe bilirsiniz ne var be? Bir nazir de, milletvekili de, bir tikiş ustası da, halç ustası da öz işini pis gören de, pis bak o, ne olursa olsun öz işini yakşı görmemek. Ama yakşı öz işini görmek, gözel halça ustası, belki bizim fəxirdən baxıb da biz heç bunu yarada bilərik mi? Mən şəxsən belə baxıram, mən heç bunu yarada bilərəm mi? Deyirəm, yarada bilmərəm. O istedad ona verilir. Baxırsan bir dənə gözəl toxuma, bayaqlar baxıram, mən onu toxuya bilərəm, onları toxuya bilmərəm. Çəkmişdir Cavidin əsərləri, digər bizim balalarımız. Mən onu çəkə bilərəm, çəkə bilmərəm. O gözəl kişi bizim o Şəkidən idi də, balaca olan şallar, köynəyi, artıq əməli başlı usta. Mən valla necə yaşım var, mən heç onun yazı qədər tikiş tikə bilmirəm, bax, buradadır. Sənin deyə ən gözəl usta olanda sənə millətvəkilləri zəng eləyəcək ki, usta olar, mən filan saatda gəlim. Sən deyəcəksən, yox, onda müştərim var, deyəcək, nə olar, onda qoy filan saatda gəlim sizin yanınıza və ya saç ustalar, bax, mən saç ustama zəng edirəm, arada deyirəm ki, nə olar, o saatda gəlim, deyir, baxarım. Yaxşı olmazsa bu saatda mən ondan xaric edirəm, yox, mənə xaric edirəm. Və ya tikiş ustam, partnika dediniz, tikir, mən ondan xaric edirəm. Çünki niyə? Yaxşı bilmişim, peşəkardır. Peşəkar isə hamının ehtiyacı var. Ona görə mən inanıram ki, bax, bu kurslar sizə nə verəcək? Bu kurslar sizə verir, yaxşı peşəkar ola bilmək və gözəl müəllimləriniz var. Rəsimdə olsun, oymada olsun, tikişdə olsun, yaxşı öyrənim. Və deyir, mən bunun ustası olacam, mən müəllimdə ötəcəm. İlk hədəfiniz belə olmalıdır. Mən hocanı ötəcəm, hocaya da belə deyirsiniz. Mən hocanı ötəcəm, bir zaman hocaya ben, bəlkə hələ gəldirəm, mən onun üstünü ötəcəm. Evet, digər müəllimlərinizi də deyir, mən o müəllimi ən azı 1-2 kilo ötəcəm. O iddianı özünüzə qoyun və gedin və siz bunu bacaracaqsınız. Mən çox şadam və siz gözəl örnəksiniz bizim minlərlə aralarımıza. Eyni zamanda ailələrinə də ki, uşaqları evdə qapadıb saxlamaq lazım deyil. O uşaqları böyük istedad daşıyırlar, onları gətirmək, öyrənsinlər və ən gözəl şəkildə işləri görən bizlər. Mən sizi təbrik edirəm, öpürəm, uğurlarınız bol olsun, Rəhlə xanıma dedim, sizin sərgilərinizin hər zaman nə istiqamətdə təşkil edilməsində mən bir nömrəli sizin yanınızda olan insan ki, gələk, o əsərlər alınsın, sizin üçün o bir dəstək olsun, biz hər zaman sizin yanınızdayıq bundan sonra da. Uğurlar olsun sizə. Onlar üçün çox qürur oldunuz, yəni ki, siz yanlarında olmalıdan, sizdən bu sözləri işitməkdən, bəzən dərinlərin sözü olaraq adı yaşır, amma sizdən işitmək, sizi inkişaf edən bir insanlar, özünü inkişaf etdirən bir insanlar işitmək doğrudan sözün əsr mənasında, yəni gözümüzün qabağında olan bir proseslərdir, sizin bu təbiyyə gəlməyiniz. Yəni, bir insandan işitmək daha bir qürur edici, onlara daha bir stimul oldu. Elə də uşaqlar? Onların yəni baxışlarından bunu sezə bilərsiniz ki, yəni sizə görünəcək bir insanlar var. Yəni görünəcək bir insanlar var. Sizdən sizə edədirlər, siz onların yanındasınız. Çox sağ olun, minnətdar olun. Bir hazırlanır, yəni bu özələtimizi. Benim bile motivasyonum ikiye katlanmış. Ama teşekkür ediyoruz. Allah yolunuzu açık etsin. Allah inşallah bu çocukların yanına sizin gibi insanları eksik Thank you.
Sağ olun. Şimdi biraz söz olun.